Prezident Bakanasının üzerindeki örtüyü icazə verilən qədər az da olsa kaldırmaya çalışacağım. Ve budur. Ölmədik, bugün də gördük. Ətrafa boylandıqca ağla gələn ilk fikir budur. Dörd bir yanda Azərbaycan səsi olan silah-sursat və hərbi sənaye mövzələri yaradan Azərbaycanlılar. Bu Azərbaycanlılar ki, cəmi 100 il bundan əvvəl Çar Rusiyası tərəfindən məqsədli şəkildə hərb sənətinə buraxılmır, hərbi sənayedən uzaq saxlanılırdı. Bu Azərbaycanlılar ki, Cumhuriyyət dövründə hərbi sənayesini qurmağa cəhd etdi, amma Sovet işğalı buna macal vermədi. Bu Azərbaycanlılar ki, 1970-ci ilə qədər cəmi 4 müdafiə təyinatlı zavoda malik olsa da, bu zavodların yalnız adı ümumi idi. İstehsal etdiyi məhdud sayda və natamam hərbi sursatlar isə başqa ölkələrə, oradan SSR-nin ümumi cəbhəxanasına göndərilirdi. İndiki Azərbaycanın hərbi sənaye kompleksinin özlüyü isə 20-ci əsrin 70-ci illərindən sonra qoyulur. Bakı, Sumqayıt, Gəncə və digər şəhərlərdə müdafiə təyinatlı elmi və istehsalat müəssisələri yaradılır. Amma 1982-ci ildən sonra, yəni Heydər Əliyevin Bakını tərk edib Moskvaya rəhbərliyə getməsindən sonra bu sahədə geriləmələr başlayır. 1987-93-cü illərdə bu zavodların çoxu fəaliyyətini dayandırır, avadanlıqları dağıdılır. Nəticə özünü istiqlaliyyətimizin ilk illərində birinci Qarabağ müharibəsini göstərir. Cəbhədə silah-sursat çatışmır, bu dövr üçün ordunun malik olduğu köhnə mənasız hərbi texnika savaş meydanında yolu yarımçıq qoyur, itkiləri artırır, bütövlükdə ölkənin müdafiə qabiliyyətini zəiflədirdi. Əvəzində hərbi sənayesi iflic vəziyyətində olan ölkənin silah-sursat, hərbi texnika istiqamətində xarici dövlətlərdən asılılığı güclənirdi. Effektiv işləməyən bu yol iqtisadiyyatı çökdürür, yeni ərazi və canlı qüvvət itkilərinə rəvac verirdi. Ölkə daxilində yalnız 16 lüləli qrad qurğusu yığılırdı ki, onda nişangahı yox idi. Tələbat ödənilmirdi. Bu çevni avtomatdır. Atırsan, iğnəsi içindən pistonla, kilizlə bir yerdə çıxıb gedir. Bax, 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 bax. Bir maqazin atsan, cılıq dağılır. Elə qaynar yerlərə gedirik, canım üç adamı diri tuturlar. Bu da atmır. Bax, indi bununla mən neyiniyim? Olmaz axı, qurban olum sağ. Ya belə olmaz axı. Dünən atamiyyətin iki dənəsini atmışıq partlamıyor. Dünən gecədə ikisini atmışıq partlamıyor, üçüncü partlayıb. Gündə ikisini atmışıq partlamıyor, üçüncünü atmışıq, üçüncü partlayıb. Bir dənə sınariyyat vermiyor. Sən gedir yerməni yanarlı yaxa döyüşürəm, ama sınariyyat vermiyor adam. Silahla təmin eləsin, bizə heç kimin nə yardım... Yardımı lazımdır, nə kömək lazımdır, nə bizə heç kəs lazımdır. Amma bu həm də o Azərbaycanlılar idi ki, çox da uzaq olmayan keçmişdə ilk Sovet raketləri üçün bərk qatılaşdırılmış raket yanacaqları icad edir, 2-ci Dünya Müharibəsi illərində tanklarda aviasiyada yanacağın dolmasının qarşısını almaq üçün ixtira etdiyi aşkarlara görə 1-ci dərəcəli Stalin mükafatına layiq gördürüblər. Beləliklə, Azərbaycan 1-ci Qarabağ müharibəsini qanı, canı və torpağı bahasına yaşadı. Ərazilərinin 20%-i bugün də işğal altındadır. Ermənistanın Azərbaycana qarşı təcavüzünün davam etdiyi bir şəraitdə ölkə hərbi sənaye kompleksini yenidən qurmaq haqqında düşünürdü. 2003-cü ildə hərbi sənaye kompleksinin inkişafı ilə bağlı dövlət proqramı qəbul olundu. Cəmi 2 il keçəcəkdir ki, Müdafiə Sənayesi Nazirliyinin yaradılması barədə qərar veriləcəkdir. Nazirlik yaradılan zaman texnoloji avadanlıqların, əsas kommunikasiyaların 85%-i yararsız vəziyyətdə idi. İndi isə Azərbaycanda heç vaxt olmayan qədər 21 hərbi müəssisə hərbi zavod fəaliyyət göstərir. 30 istehsalat sahəsi yaradılıb. Bu isə tamamilə başqa səviyyədir. Azərbaycanda istehsal olunan müdafiə təyinatlı məhsulların çeşidləri 2006-cı ildə 55 idisə, 2007-ci ildə 213, 2008-ci ildə 300, 2009-cu ildə 350, 2010-cu ildə isə 412-yə çatıb. Ümumilikdə Müdafiə Sənayesi Nazirliyində 598 çeşiddən məhsul istehsal olunur ki, bunda cəmi 100 sənayesi mülki, qalanları hərbi təyinatlıdır.
İstiqlal. Azərbaycanın ilk milli atıcı silahı belə adlanır. Bu snayper tüfənginin istər mexaniki, istərsə də optik nişangahı 2000 metr uzaqlıqdakı hədəfi dəqiq nişanlamaqla darmadağın edir. Onu yerinə yetirdiyi döyüş funksiyalarının çeşidi çox böyükdür. Hətta dənizdə yüngül gəmilərlə də mübarizə aparmağa qadirdir. Çapı 14-15 mm olan bu tüfəngdə müxtəlif növ gülləli, zirehdələn yandırıcı iz buraxan, ani təsirli yandırıcı gülləli patronlardan istifadə etmək mümkündür. Dünyanın silah istehsalçılarını heyran qoyan əfsanəvi İstiqlal snayper tüfəngi budur. Azərbaycan istehsalı olan bu snayper tüfəngini elə Azərbaycan istehsalı olan patronlarla atırıq. Yağmur, palçıq, qar və toz təsirində davamlı İstiqlal mənfəli və müsbət 50 dərəcə temperaturlarda belə sərras atış aparmağa qadirdir. Bu silah taktiki texniki xüsusiyyətlərinə görə həm MDB ölkələrində, həm də NATO ordularında istifadə olunan analoqlarını geridə qoyur. Təkcə onu demək kifayətdir ki, İstiqlal dünyada məşhur, bu bazarda çoxdan rəqib tanımayan Cənubi Afrika Respublikasının istehsalı olan MTB 14.5-i xeyli üstələyir. Azərbaycanın ilk milli atıcı silahı olan İstiqlal snayper tüfənginin yeni versiyası hazırlanıb. Onun çapı 12.17 mm-dir. Əgər formalarımızı danışıqlar yolu ilə azad edə bilməsək, hərb yolu qaçılmazdır. Təbii, Müdafiə Sənayesi Nazirliyi bu tək bugün yox, yarandığı ilk gündən bu istiqamətdə öz işlərini görür. Əgərləri müharibə başlayarsa, Azərbaycan Müdafiə Sənayesi Nazirliyi, ordumuzu və digər qoşun birləşmələrini, bütün atıcı, artilleriya silahları, döyüş sursatları ilə, hərbi texnika ilə təmin etməyə qadirdir. Artıq Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində döyüş patronları da buraxılır. Bunun üçün bütün şərait yaradılır. Azərbaycan Silahlı Qüvvələrinin müxtəlif qoşun birləşmələri yerli istehsal olan milli patronlarla tam təmin olunacaq. Artıq bu patronların seriyalı istehsalına başlanılıb. Müharibə başlanacağı təqdirdə isə bu patronlar Azərbaycan torpaqlarının azad olunmasında istifadə olunacaq. Azərbaycan istehsalının döyüş patronları yüksək keyfiyyəti və dözümlüyünə görə fərqlənir. Patronlar NATO standartlarına tam uyğundur. Yaxın gələcəkdə isə istehsal olunan məhsulların çeşidləri və sayı daha da artırılacaq. Bu məqsədlə kompleks işlər həyata keçirilir. Son texnologiya, son nailiyyətlərindən əldə olunmuş ən yeni sürsat növləri istehsal olunur ki, bunlar da beynəlxalq standartlara cavab verir və demək olar ki, uzun müddət öz tarixi ilə, öz istehsalı ilə fəxr etmiş bəzi müəssisələrdən öz göstəricilərinə görə irəli getmişdir. İstifadə olunan bütün sürsatlar Azərbaycan ordusuna lazım olan başqa dövlətlərin asılılığını tam aradan qaldırmış və Azərbaycan ordusuna, Azərbaycan güc strukturlarının lazım olan bütün növ silah, sürsat istehsalını tam həyata keçirmişik. İstehsal etdiyimiz məmulatlardan, külli istehsala buraxılanlardan başqa əlavə yeni sürsatların istehsalı nəzərdə tutulmuş, silahlanmaya lazım olan bütün sürsat növlərinin istehsalı başa çatdırılacaqdır. Azərbaycan istehsalı olan hərbi təyinatlı məhsullar praktik istifadədə özünü tam doğruldur. Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində ünvalatı qumbar atanlar üçün qumbaraların yığılması prosesini müşahidə edirik. Az sonra müəssisədə hazırlanan təsirsiz maddə ilə doldurulmuş qəlpəli qumbaralı atəş yığımları